Hər kəsə salamlar, mən Abdullah. Bu gün sizə Flyman tanıtmaq edəcəm. Bu da proyekt nədir, nədir, nə işləyir, hamısı haqqında məlumat verəcəm. Proyekt çox inanclıdır dostlar. Elə indidən yatırım edib pul qazana bilərsiniz. Həqiqətən hər şey yerindədir dostlar. Mən bu saytda sizə necə yatırım etmək olar, necə pul çatmaq olar. Bunların hamısını detallı göstərəcəm və inşallah bu ikinci videosunda sistemdən pul çəkərək bunu sizin ödəmə sübutuna göstərəcəm dostlar. Bu videoda sizə sistem tanıtım xarakteri olacaq. İkinci videonu gözləyə bilərsiniz və yaxud elə indidən yatırım edib pul qazanmağa başlaya bilərsiniz. Video tipi yatırım tövsiyəsidir. Sadəcə mən öz bəyəndiyim sistemləri sizə göstərirəm. Sözlə sizə proyektin ətraflı izahını keçdik. Play Store'a Flyme yazaraq tətbiqə daxil ola bilər. Buradan yükləyə bilərsiniz. Mən artıq bunu yükləmişəm. Yüklədikdən sonra açına bir dəfə tıklayacaqsınız və yaxud da mən sizə aşağıda verdiyim linkdən daxil olub da siz bura yüklədikdə avtomatik mənim referansım olacaqsınız dostlar. Siz mənim referansım olduqda biz bir yerdə pul qazana bilərik. Bütün hər şeyi bir yerdə görə bilərik. Telegram qrupuna qatıla bilərsiniz. Burada tətbiq edərkən istifadə edin. Siz burada Flyme var dostlar, gördüyünüz kimi. Dostlar sizi dəvət edir və daha çox qazanın və sələ edirsiniz. Bunların hamısını keçə bilərsiniz. Burada mən bölməsi var. Burada mən artıq qeydə keçmişəm dostlar. Siz də qeyddən rahat keçə bilərsiniz. Qeydiyyatdan keçmə prosesi həqiqətən çox rahat dostlar. Burada öz daxil olacaqsınız. Nömrəvi yazacaqsınız, bir daha yazacaqsınız və rahat bir şəkildə burada qeydiyyatdan keçəcəksiniz. Ta ki dostlar, qeydiyyatdan keçdikdən sonra qarşıda belə bir səhifə açacaq. Burada məşhur bölməsi var dostlar, oyun bölməsi var, daha sonra səs partiyası bölməsi var, canlı şov bölməsi var, canlı chat bölməsi var dostlar. Flyme indi mən icazə verməyəcəm dostlar, çünki mən bu dəqiqə qoşulmaq istəmirəm video deyəm. Bunun üçün dostlar sosial media bölməsi var. Sosial bölməsinə daxil olub burada mənim üçün olan bölmələr var gördüyünüz kimi. Bəyənmək üçün sağa köçdürürəm dostlar. Gördüyünüz kimi burada mən bu qız kimdirsə mən bununla danışa bilərəm. 20-ci yaş var dostlar, belə bir profil şəkli qoyub. Mən bunu istəmirəm dostlar. Yaxınlıqda var, daha sonra FaceTime bölməsi var, voice time bölməsi, buna yayınla bilərsiniz. Abunə ol bölməsi var, abunə ol bölməsində indirim məbləği və s. gedir. Burada da gördüyünüz kimi dostlar, belə bir oyun bölməsi var və mənim bölməm var. Bizə burada maraqlı olan oyun bölməsidir dostlar. Oyun bölməsində Telegram qrupu və s. var. Abunə ol bölməsində isə burada belə bir şeylər var. Burada fərdi paketləri var dostlar, planlar var. Məsələn, bunun qiyməti dostlar 9000 coin dostlar. 9000 coin nə necə ala bilərik? Burada dostlar gündəlik 300 coin verir bizə. Daha sonra burada fərdi bölməsində 2.40 kalıqa girə bilərik. Bunun üçün də gündə 80 coin verir bizə. Bunu almaq üçün dostlar daha sonra bunu ala bilərik. Standart paket və s. bunlara daxil ola bilərik. 99 olur. Bunu alsanız da bunu edə bilərsiniz. Bunu necə edəcək dostlar? Burada depozitə tıklayırıq. Depozitə tıkladıqdan sonra qarşımıza səhifə açır dostlar. Bu səhifədə dostlar nə qədər coin almaq istəyirik onu yazacağıq. Gördüyünüz kimi burada 5000 coin var, 10000 coin var dostlar. Mən 10000 coin məsləhət görürəm. Ən sağlamatı 10 coin toyun dostlar. Telegram-ya təsdiq edin bir dəfə tıklayırsınız 10000 coin. Daha sonra sizin qarşınızda səhifə açılacaq. 1-2 saniyə gözləyək dostlar, mənim səhifəm qarşıma açılsın və bu səhifə qarşıma açıldıqdan sonra avtomatik olaraq mən bu səhifəyə daxil olacağam və buraya pul yatıra biləcəm. Pul yatırmaq bölməsi həqiqətən çox azaddır. Binasdan dostlar Telegram-a daxil olaraq rahat bir şəkildə oradan pul yatıra bilərsiniz. İndi mənim pul yatırma səhifəsi qarşıma açılsın dostlar, sizə daha ətraflı məlumatlar verməyəcəyəm haqqında. Gördüyünüz kimi pul yatırma səhifəsi qarşıma açılır. Və burdan adresi kopyalayıram dostlar, adres bölməsindən gördüyünüz kimi adres kopyalanır. Nə qədər göndərəcəm? 100 dollar göndərməliyəm dostlar. Binasdan və yaxud da OKX-dən göndərə bilərəm. Burada bölmədə binas bölməsində necə pul göndərmək bu kaset var. Order nömrəsi görsənir dostlar. Order nömrəsindən sonra gördük ki, burada bizə bizim binasatdır. Amma biz binasa girmək istəmirik dostlar. Çünki bizə binasa girmək məntiqsiz gəlir bu dəqiqə. Biz burdan geri qayıda bilərik. Burdan geri qayıtdıqdan sonra dostlar hər hansı bir şey məsələn onu göstərəcəm. Gəl indi binasa necə pul yatırmaq olar onu göstərəm. Binasaya daxil olduqdan sonra wallet bölməsinə daxil oluruq və burada da sonra withdraw tıklayırıq. Withdraw tıkladıqdan sonra bizə lazım olan USD coin seçirik və send crypto network edirik. Daha sonra bunu dedikdən sonra adres deyil, biz bura öz adresimizi yapışdırırıq. Daha sonra network deyil, avtomatik Telegram seçirik və daha sonra bura nə qədər yatırırıq? 100 yatırırıq. 100 yazırıq dostlar. Amma burada 101 yazır ki, 100 getsin çıxsın. Mənim balansımda pul yoxdur. Mən bunları 100 dollar yatıra bilərəm amma balansımda pul olsa avtomatik yatıraraq pul çıxara bilərdim. Daha sonra withdraw tıklayaraq rahat bir şəkildə hesabınızdan pul çıxarda bilərsiniz. Bu qədər sadə bir şəkildə buradan pul çatmağı unutmayın. Bu qədər sadə. Deyək dostlar, paketi aldıq. Paketi aldıqdan sonra bizdə burada coin məbləği olacaq. Daha sonra gəlib abunə ol deyib dostlar, təsdiq edə tıkladıqda biz bunu avtomatik olaraq almış olacağıq. İndi mənim balansımda pul yox deyə mən bura depozit eləməyə getirəm dostlar. Depozit edə bilmirəm deyə ala bilməyəcəm. Amma mən bura pul depozit edim, rahat bir şəkildə bunu ala biləcəkdim amma bu dəqiqə ala bilmirəm dostlar. Burada emondan da pul göndərə bilərsiniz. USD Telegram ilə də pul göndərə bilərsiniz. Yəni sistemdə hər cür pul götürmək, pul göndərmək var dostlar. Yəni rahat bir şəkildə istifadə edə bilərsiniz. Deyək ki, bunu edəcəksiniz. Bundan başqa əlavə qazanc yolu varmı? Var təbii ki. Pul qazanmaq bölməsi var. Pul qazanmaq bölməsinə daxil olduqda dostlarınızı dəvət edə bilərsiniz. Dostlarınızı dəvət edirsiniz. Dostlarınızı dəvət etmək üçün burada gördüyünüz kimi link var. Kopyalayın dostlar. Bu linki kopyalasınız dostlarınıza göndərsiniz və hətta buradakı dəvət linkini kopyalayıb dostlarınıza göndərsiniz. Yeni başlayanlar üçün burada görsənir dostlar, gündəlik üçün burada görsənir, yəni qeydiyyat üçün private məsələ daxil olun, voice kanal məhdud və live daxil olun. Bunlar yığın dostlar. Qeydiyyat prosesində gördüyünüz kimi burada bunu götürə bilərsiniz. Qeydiyyat deyib dostlar gündəlik biznesin fırada bilərsiniz. Bunu belə çıxarda gördüyünüz kimi mənə bir dənə coin verir dostlar. Hər gün getdikcə bunu qazansam 7 gün sonra 7 coin verir dostlar. Toplamda isə nə qədər coin verir? Burada 10, 15, 21, 28 coin verir dostlar. Yəni 4 dəftərin sonunda buradan 100 coin yığa bilərsiniz. Yeni başlayanlar üçün var. Tamamlanı deyirəm dostlar. Bir nəfər tamamla və bunu da buradan 5 götürürəm dostlar. Gördüyünüz kimi 5 götürdükdən sonra burada comment yazın deyəsə profilə daxil olun. Burada şeylər var. Gündəlik mesajlar və sərə voice chat da var. Bunları daxil olub incələyə bilərsiniz. Burada mesajlar bölməsində dostlar mesajlar daxil olub izləyə bilərsiniz. Flyman kabineti var, katibi var dostlar. Bu katib sizə bir dov haqqında hər şey məlumatlarını verir. İcazə verir daxil ola bilərsiniz. Mən indi icazə verməyəcəm dostlar. Hələ rədd edirəm. Buradan geri qayıdıram. Buradan geri qayıtdıqdan sonra burada məncə elə bir şey qalmadı. Burada pul kisəsi bölməsi var. Pul kisəsi bölməsində fly coinləri
detalları var dostlar. Buradan pul çıxardı və pul seçə bilərik. Detallara baxın, dedi, filan coin detalları haqqında məlumat ala bilərsiniz. Nə edirəm ki, nədən cavab dostlar. Gördüyünüz kimi burada bir-bir görsənir. Depozit bölməsindən depozit çıxarda bilərsiniz və hətta hər şeyi burada rahat bir şəkildə eləyə bilərsiniz dostlar. Burada ana səhifə bölməsində gördüyünüz kimi məşhur bölməsinə daxil ola bilərsiniz. Sosial məlumat haqqında məlumat verdim, oyunlar haqqında məlumat verdim, abunə haqqında məlumat verdim, bunun haqqında məlumat verdim dostlar. Məncə elə bir şey qalmadı, hər şey haqqında məlumat verdim. Burada profil vizi doldura bilərsiniz. Hər hansı bir profil varsa, azərkeş qrupu və s. bunlar haqqında bütün məlumatlar yaza bilərsiniz. Başqa da məncə elə bir şey yoxdur dostlar. Anlar və məlumatlar və sizin aidiniz burada görsənir. Ağacavi sədələr və sıra görsənir. Onları daxil olub özünüz rahat bir şəkildə incəliyə bilərsiniz. Bu qədər sadə.